Belə, biz Əfəndilər kəndinin yeni görüntüləri ilə də tanış olduq. Bu arada Bakı və Abşeron ərazisində 3 fərqli nöqtədə kənddən şəhərə yarmarkası keçirilir. Bugün və sabah 10:00-dan axşam saat 7-yə kimi müxtəlif regionlardan gələn fermer və qida istehsalçıları öz məhsullarını satışa çıxardacaq. Bu barədə Dövlət Aqrar Ticarət Şirkətinin İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Mais Musayevin açıqlaması var. Paytaxtda Nərimanov rayonunda Gənclik metrostansiyasının yanında, Binəqədi rayonunda Süleyman Sani Axundov küçəsi 5B ünvanında və Xırdalan şəhərində Heydər Əliyev prospekti 41A ünvanında yarmarkalar fəaliyyət göstərəcək. Yarmarkalarda ümumilikdə 100-dən artıq fermer iştirak edir və 50-yə yaxın çeşiddə kənd təsərrüfatı və qida məhsulları satışa çıxarılır və yarmarkada satışa çıxarılan bəzi məhsulların qiymətini nəzərinizə çatdırmaq istəyirəm. Belə ki, kartof 55 qəpikdən, soğan 65 qəpikdən, alma 60 qəpikdən, mandarin 1 manat 80 qəpikdən, portağal 1 manat 70 qəpikdən, kələm 30 qəpikdən başlayan qiymətlərlə satılır və məhsulların qiymətini fermerlər özləri təyin edirlər. Biz məhsulların qiymətinin təyin olunmasında iştirak etmirik. Sadəcə olaraq fermerlərə tövsiyə edirik ki, yarmarkada iştirak bildiyiniz kimi fermerlər üçün tamamilə ödənişsizdir. Həm piştaxtalar, tərəzilər, üniformalar, eləcə də karantin rejiminə qədər olaraq dezinfeksiya edici məhlullar, tibbi ləvazimatlar, maska və əlcəklər fermerlərə tamamilə ödənişsiz olaraq təqdim olunur.